Kimya fənninin tədrisi zamanı təhsil verənlər kimya fənninin tədrisi üçün effektiv olan aşağıda təqdim olunan təlim yanaşmalarından istifadə edərək təlim prosesini həyata keçirə bilər. Bu zaman onlar təlim məqsədlərini, şagirdlərin bilik səviyyələrini və ehtiyaclarını nəzərə alırlar. Birbaşa təlim. Birbaşa təlim müəllim yönümlü ənənəvi tədris sistemidir. Müəllim dərs prosesində aktiv iştirak edir. Əvvəlcədən hazırlanmış dərs planına müvafiq mövzunu tədris edir və əsasən fəal təlim strategiyaları, müzakirələr, seminarlar, orqsoq və ya məsələ həll üsulları, case studies bu təlim prosesində istifadə olunur. Bu təlim zamanı şagirdlərin ilkin bilik bacarıqlarının yoxlanılmasının ardından yeni material izah olunur. Şagirdlərin səhfləri üzərində iş aparır, lazım olarsa materialı yenidən izah edir. Kimya praktik və interaktiv fən olduğundan bu yanaşma tədris prosesində az istifadə olunur. Giriş və kimya laboratoriyasının avadanlıqları və laboratoriyada təhlükəsizlik qaydalarının tədrisi zamanı bu təlimdən istifadə oluna bilər. Sorğu əsaslı təlim. Sorğu əsaslı təlim yanaşmasında şagirdlər anlayışları, hadisə və prosesləri tədqiq edir, müstəqil şəkildə araşdırma aparır və nəticələri təhlil edir. Bu zaman şagirdlərdə müxtəlif suallar meydana çıxır. Onlar suallar verir və proseslərin səbəbini öyrənirlər. Nəticədə şagird müəllimin təlimatı ilə təlim prosesində aktiv iştirak edir. Sorğu əsaslı təlim zamanı müəllimlər fasilitator, şagirdlər isə tədqiqatçı olurlar. Kimyəvi elementlərin simvollarının və kimyəvi birləşmələrin formulalarının yazılması, atomun quruluşu, nüvə yükü, kütlə ədədi, izotoplar, ionlar, həll olma istilik effekti, ekzotermik və endotermik reaksiyalar, turşular Kələvlər və neytrallaşma reaksiyaları anlayışları ilə əlaqəli materialların mənimsənilməsi zamanı bu yanaşma effektivdir. Birgə öyrənmə birgə öyrənmə prosesində bilik və bacarıqların öyrənilməsi şagirdlər arasında və şagitlərlə müəllimlər arasında təşkil olunan müzakirə və əməkdaşlığa əsasən aparılır. Bu zaman dəst prosesi əsasən qruplar ilə aparılır, şagitlərdə komanda ruhu formalaşdırılır. Birgə öyrənmə tədris olunan məzmun geniş və ya çətin olduqda daha səmərəli olur. Şagirdlər çətin materialı daha kiçik qrupda öyrənməkdən faydalanır. Bu yanaşma bioelementlər, cansız təbiətdə olan mühüm elementlər və kimyəvi birləşmələr, məişəttədə istifadə olunan kimyəvi birləşmələr, metallar və qeyri-metalların xassəsləri, qarışıqların növləri, pH kvəsi, indikatorlar və canlı orqanizmlərdə baş verən neytrallaşma reaksiyaları anlayışları ilə əlaqəli materialların mənimsənilməsi zamanı isə bu yanaşma istifadə oluna bilər. Kimiyanın tədrisi zamanı yanaşmalara uyğun təlim strategiyaları və fəaliyyətlər düzgün seçilməli, fənnin xarakteri, şagirdlərin yaş xüsusiyyətləri və təhsil alanların bilik səviyyəsi nəzərə alınmalıdır. Problem mərkəzli öyrənmə. Problem mərkəzli öyrənmə zamanı anlayış və hadisələrin izahı birbaşa aparılmır. Müxtəlif problemlərin araşdırılması təlim prosesinə səbəb olur. Şagirdlər problem üzərində düşünür, həll yolları axtarır, təkliflər verir. Bu yanaşma zamanı şagirdlər hadisənin mahiyyətini anlamağa çalışır. Onlarda tənqidi düşünmə, problem həll etmə və ünsiyyət bacarıqlarının inkişafı baş verir. Problem mərkəzli öyrənmə zamanı şagirdlərin qruplarda işləməyi, tədqiqat materiallarını tapmağı və qiymətləndirməyi təmin olunur. Öyrənmək üçün oxumaq. Öyrənmək üçün oxumaq şagirdlərə uğur qazanmaq üçün lazım olan səviyyədə oxumaq və yazmaq vərdişləri verən strategiyadır. Tədrislikdə elmi texnologiya həyat blokunda olan materiallar şagirdləri oxumaqla öyrənməyə istiqamətləndirir. Şagirdlər yazı vasitəsilə öyrəndiklərini nümayiş etdirirlər. Bu da şagirdlərin gələcək təhsilə, işə və həyata yaxşı hazır olmasını təmin edir. Layihə əsaslı öyrənmə. Layihə əsaslı öyrənmə şagirdlərin layihələrdə fəal iştirak etməsi ilə tətbiq olunan tədris metodudur. Şagitlər evdə real problemi həll etməyə və ya mürəkkəb suala cavab verməyə yönəlmiş layihə üzərində işləyirlər. Onlar həmçinin təqdimat hazırlamaqla öz bilik və bacarıqlarını nümayiş etdirirlər. Bu zaman onlar tənqidi düşünmə, əməkdaşlıq, yaradıcılıq və ünsiyyət bacarıqları qazanırlar. Dərslikdə layihə bloku na əsasən tədris prosesi zamanı kiçik həcmli layihələrin həyata keçirilməsi buna xidmət edir. Praktiki iş Praktiki təcrübələr şagirdlərin öyrəndikləri nəzəri bilikləri tətbiq etməyi, baş verən kimyəvi və ya fiziki çevrilmələri bilavasitə görməyi, kimyəvi maddələrlə işləməyi, prosesləri tam qavramaq üçün tənqidi yanaşmanı inkişaf ettirir. Bu zaman şagirdləri düşünməyə, müzakirə etməyə və nəticə çıxarmağa təşviq olunur. Praktiki iş müəlliminin təlimatı ilə şagirdlər tərəfindən həyata keçirilir. Dərsliqdə bu işlər laboratoriya məşğələləri, modelləşdirmə və əsər şəklində həyata keçirilir. Dərslikdə kükürdün allotrop şəkil dəyişmələrinin bir-birinə çevrilməsi, natrium karbonatın parçalanması, kimyəvi reaksiyaların getmə şəraitinin və əlamətlərinin müşahidə olunması, təcrübə olaraq turş və qələvi və neytral mühitlərin fərqləndirilməsi, qarışıqların ayrılma üsullarının tətbiqi və atom modellərinin hazırlanması kimi praktik işlər verilmişdir. Anlayış xəritələrinin qurulması. Anlayış xəritələri anlayışlar arasında məntiqi əlaqələri vizuallaşdırmaq üçün istifadə olunan qrafik alətlərdir. Bu xəritələr, anlayışlar və əlaqələrdən təşkil olunmaqla mürəkkəb prosesləri, sistemləri və münasibətləri daha dərindən başa düşmək üçün əlverişlidir. Dərsliqdə hər bölmənin sonunda xülasə blokunda verilən sxemləri anlayış xəritələrinin qurulmasına misal göstərmək olar. 5E modeli və mövzuların strukturu. Dərsliyin əvvəlində verilən kitabınızla tanış olun hissəsində dərsliqdə verilən müxtəlif blokların funksiyaları izah edilmişdir. Bu hissədən sonra giriş hissəsi verilmişdir. Bu hissədə verilmiş kimyə nəyi öyrənir mövzusunda kimyanın inkişaf tarixi, elmi metod və kimyanın əhəmiyyəti haqqında məlumat verilir. Kimya laboratoriyasının avadanlıqları və laboratoriyada təhlükəsizlik qaydaları mövzusunda isə şagirdlərə təbiət dərsliyindən öyrəndikləri laboratoriya avadanlıqları xatırladılır, yeni laboratoriya avadanlıqları ilə tanış edilir. Həmçinin laboratoriyada işləyərkən diqqət olunan qaydalar sadalanır. Dərslikdə bölmələrin ilk səhifəsində bölməyə giriş təqdim olunur. Bu hissədə şagirdlərin ilkin bilikləri nəzərə alınmaqla onlara elm tarixindən, təbiətdən, gündəlik həyatdan və ya texnologiya səiasından maraqlı məlumatlar, sonra isə bu materiallara dair suallar təqdim olunur. Bu suallar ilə şagirdlər müzakirəyə cəlb olunur. Müzakirələr nəticəsində onlarda ilkin biliklər formalaşır, bölmədəki mövzular haqqında ilkin təsəvvürlər yaranır. Verilmiş suallar əsasən şagirdlərin təbiət dərsliyindən və ya əvvəlki bölmələrdən əldə etdiyi biliklər ilə əlaqələndirilir. Bu şəkildə yeni bölməyə keçid təmin olunur. Sonra bu səhifədə olan "Bu bölmədə nələri öyrənəcəksiniz?" E blokunda bölmədə əldə olunacaq mühüm məlumatların anonsu verilir. Dərslikdəki hər bölmə bir neçə mövzudan ibarətdir. Hər mövzu 5E modelinin mərhələlərinə uyğun artıcıllıqla yazılmışdır. Bu modeldə məzmunun birbaşa deyil, müəyyən mərhələlərə bölünərək öyrədilməsi nəzərdə tutulur. Proses bacarıqları əsasən 5E mərhələlərinin fəaliyyət pilləsində öyrədilir. 5E modeli ilə tədris maraq oyatmaq ən İzah et. Situasiya və ona aid suallar vasitəsilə şagirdlər müzakirəyə cəlb olunur. Situasiya təhlil olunur, suallara cavab verməklə mövzuya dair ilkin biliklər yada salınır. Bu mərhələlərinin Ən qayğı araşdırma (explore), izah etmə (explain), möhkəmləndirmə (elaborate) və qiymətləndirmə (evaluate) mərhələlərindən təşkil olunur. Maraq oyatma mərhələsində təqdim edilən tanış situasiya və ona aid suallar vasitəsilə şagirdlər müzakirəyə cəlb olunur, suallar təhlil olunur, suallara cavab verməklə mövzuya dair ilkin biliklər yada salınır. Bu mərhələnin məqsədi dərsin fəaliyyət və izah mərhələlərinə hazırlamaqdır. Araştırma mərhələsində şagirdlər qoyulmuş suala cavab vermək üçün praktik tapşırığın yerinə yetirilməsində iştirak edir, bu zaman əldə etdikləri məlumatları müzakirə edir. Fəaliyyət qabel düşün müzakirə et, paylaş və bloklarında verilən tapşırıqlar bu məqsədə xidmət edir. Bu mərhələ nəticəsində diqqət yeni mövzunun əsas anlayışlarına yönəldilir və şagirdlərdə proses bacarıqları inkişaf ettirilir. Bununla da onlar növbəti mərhələyə hazırlıqlı olurlar. İzah etmə mərhələsində müəllim şagirdlərin maraq oyatma və fəaliyyət mərhələlərində əldə etdikləri bilikləri ümumiləşdirir. Yeni mövzunun izahı zamanı təlim nəticələrində nəzərdə tutulan anlayış, termin və qanuna uyğunluqlar birbaşa təqdim edilir. Möhkəmləndirmə mərhələsində "Öyrəndiklərinizi tətbiq edin" başlığı ilə təqdim olunan sual, məsələ və ya tapşırıqlar vasitəsilə şagirdlərin yeni anlayışları fərqli situasiyalara tətbiq etməklə öyrəndikləri bilikləri möhkəmləndirmək və dərindəşdirmək məqsədi daşıyır. Qiymətləndirmə mərhələsində öyrəndiklərinizi yoxlayın başlığı ilə təqdim olunan sual və tapşırıqlar məzmunun şagirdlər tərəfindən mənimsənilmə səviyyəsini ölçməyi nəzərdə tutur. Mövzularda bilirsinizmi bloklarının verilməsi təbiət, elm tarixi, gündəlik həyat və ya texnologiyaya aid maraqlı faktları və məlumatları şagirdlərə təqdim etməkdir. Mövzulardan sonra isə ardıcıl olaraq elm, texnologiya, həyat, layihə, xülasə və ümumiləştirici tapşırıqlar verilmişdir. Elm, texnologiya, həyat blokunda bölmədə öyrənilən biliklərin tarixi inkişafı, tətbiqi və mümkün inkişaf istiqamətlərinə dair oxu materialı verilir. Bu materiallar qiymətləndirmə materialı hesab olunmur. Yalnız şagirdlərin oxumaq və öyrəndiklərini nümayiş etdirmək bacarıqlarını formalaşdırır. Qiymətləndirmə vasitələrinin tərtibində bu materiallardan istifadəyə yol verilməzdir. Layihə blokunda şagirdlər öyrəndikləri nəzəri bilikləri real həyat nümunələrinə tətbiq edir, modelləşdirir və analiz bacarıqlarını nümayiş etdirirlər. Bu blokda digər fənlərdə əldə edilən bilik və bacarıqlar kimya ilə sintez olunur. Verilən layihələr şagirdlər tərəfindən evdə sərbəst şəkildə həyata keçirilir, dərsdə bu layihələrin nəticələri müzakirə olunur. Xülasə blokunda bölmədə keçilən vacib anlayışlar və məlumatlar sxemlər və anlayış xəritələrində ümumiləşdirilir. Bu da şagirdlərin bu materialı ümumiləşdirilmiş və əlaqələndirilmiş şəkildə qavramalarına kömək edir. Ümumiləştirici tapşırıqlar e blokunda verilmiş tapşırıqlarda isə bölmədə öyrədilən bütün mövzulara dair sual və tapşırıqlar təqdim olunur. Şagirdlərin bu sual və tapşırıqları yerinə yetirmə səviyyəsinə görə bölmə üzrə materialların mənimsənilmə vəziyyəti ölçülür. Və o sinif kimya fənninə üzrə məzmun standartları. Məzmun xətti subit maddələr və çevrilmələr onların əhəmiyyəti şagird standart 7.1.1 elementlər kimyəvi birləşmələr və qarışıqları fərqləndirir 7.1.1 elementləri tanıyır 7.1.2 saf maddə və qarışıqları fərqləndirir standart 1.2 qarışıqların müxtəlif növlərini fərqləndirir və onların ayrılma üsullarını tədqiq edir. 7.1.2.1 homogen və heterogen qarışıqları fərqləndirir. 7.1.2.2 həllolmanı izah edir. 7.1.2.3 qarışıqların ayrılma üsullarını fərqləndirir. Standart 7.1.3 Kimyəvi reaksiyaların getmə əlamətlərini izah edir və istilik effektinə görə onların növlərini fərqləndirir. 7131 təcrübə olaraq reaksiyaların getmə əlamətlərini təyin edir. 7132 istilik effektinə görə reaksiyanın növlərini fərqləndirir. Standart 714 turşuların və qələvlərin xassələrinin fərqləndirir. 7141 turşu və qələvləri tərkibinə və indikatora təsirinə görə fərqləndirir. 7142 neytrallaşma reaksiyalarını başa düşür. Məzmun xətti 2: Atomun quruluşu və dövrülük. Şagird. Standart 7.2.1. Atomun quruluşunu və ionların əmələ gəlməsini izah edir. 7.2.1.1 Atomun quruluşunu izah edir. 7.2.1.2 İzotopları müəyyən edir. 7.2.1.3 Ionların əmələ gəlməsini izah edir. Dəyimləndirmə Təlim prosesində aparılan qiymətləndirmə kurikulumda əksini tapan mövzuların hansı səviyyədə qavranıldığını və bunun üçün müxtəlif mənbələrdən tapşırıqlar, layihələr, qrup işləri, praktiki təcrübələr və əs. məlumat toplanılmasını əks ettirən prosesdir. Qiymətləndirmənin əsas məqsədi təlim prosesinin təkmilləşdirilməsidir. Aparlan qiymətləndirmələri əsasən müəllimlər şagirdlərin qarşılaşdıqları çətinlikləri təyin edir. Təhriz prosesindəki zəif cəhətləri aşkar etməyə çalışıb, eyni zamanda müəyyən standartlarla şagirdlərin bilik və bacarıq səviyyələrini müəyyən edir. Şagird nailiyyətlərinin qiymətləndirilməsi müəyyən plan əsasında düzgün və hər tərəfli aparılmalıdır. Müəllim tərəfindən qiymətləndirilmənin planlaşdırılması zamanı onun məqsədi əsas götürülməli, meyarları, üsulları və strategiyaları doğru seçilməlidir. Günümüzdə təlim prosesində aktiv şəkildə istifadə olunan müxtəlif qiymətləndirmə meyarları mövcuddur. Bu qiymətləndirmə meyarlarından kimiyanın tədrisində məzmuna və şagirdlərin səviyyələrinə, ehtiyaclarına əsasən müxtəlif şəkildə istifadə olunur. Kimiyanın tədrisində mövcud olan qiymətləndirmə meyarlarını aşağıdakı kimi qruplaşdırmaq olar. Bilmə və anlama. Məlumatın idarə edilməsi və tətbiqi. Təcrübi bacarıqlar və araşdırma. Şagirdlər hadisələr, faktlar, təriflər, anlayışlar, nəzəriyyələr, təminlər, işarələr, simvollar, kimyəvi formulalar, kəmiyyətlər, vahidlər, avadanlıqlar və aparatlar, onların istifadəsi, o cümlədən təhlükəsizlik tədbirləri. Kəmiyyətlər və onların təyinin və əs məsələlərdə biliklərini və anladıqlarını nümayiş etdirməlidirlər. Onlar müxtəlif tədqiqat metodlarından istifadə etməklə, müxtəlif mənbələrdən məlumatlar seçmək, qruplaşdırmaq və təqdim etməyi, ədədi və ya müxtəlif növ məlumatları təyin edə bilmək və təqdim etməyi Məlumatlardan istifadə edərək qanuna uyğunluqları müəyyən etməyi, əsaslandırılmış izahatlar vermək və uyğun nəticələr çıxarmağı, müxtəlif fərziyələri dəstəkləmək üçün proqnozlar verməyi, yeni situasiyaları başa düşməyi, məsələləri həll etməyi bacarmalıdırlar. Həmçinin şagidlər təcrübə fəaliyyətləri və araşdırmaları planlaşdırmaq, müxtəlif müşahidələri, ölçmələri toplamaq, qeydlər aparmaq, təqdim etmək, nəticə əldə etmək üçün təcrübi məlumatları təhlil etmək və şərh etmək Təcrübə məlumatlarının və istifadə olunan metodların keyfiyyətini qiymətləndirmək və təkmilləşdirmələr təklif etmək bacarıqlarına malik olmalıdır. Şagirdlərdə öyrənmə prosesinin səviyyəsini ölçmək üçün kimiyanın tədrisi zamanı müxtəlif üsullardan istifadə edilir. Müəllimlər sinfin və şagirdlərin səviyyəsindən asılı olaraq bu üsulları dərslərə uyğunlaşdıra bilərlər. Müşahidə şagirdlərin müşahidə edilməsi qiymətləndirmə prosesinin daxili hissəsidir. Bu alət bilik, bacarıq və davranışlara əsaslanır. Şagirdlərin dəstəyimli müzakirələrdə, qrup işlərində və ya praktiki təcrübələr zamanı aktivliyi və ya passivliyi müəllimlər tərəfindən nəzarət altında saxlanılır və buna əsasən müəyyən qeydlər aparılır. Müsahibə müsahibə zamanı şagirdlərə başa düşdiklərini izah etmək imkanı verilir. Müəyyən suallardan istifadə edərək şagirdlərin mövzunu hansı səviyyədə öyrəndiyi və buraxılan boşluqlar asanlıqla təyin edilir vizual işlər. Şagirdlər individual və ya qrup şəklində vizual işlər hazırladıqda müəllimlər şagirdlərin necə düşündüklərini, hansı istiqamətlərdə fəaliyyətlər apardıqlarını təyin edə bilər. Vizual işlərə posterlər, modellər, diaqramlar, xəritələr və əsər daxildir. Kağız üzərində olan tapşırıqlar. Bu tapşırıqlara kiçik quizlər, əsə yazmaq, qapalı testlər, açıq suallar, diaqramların və ya sxemlərin çəkilməsi aid edilə bilər. Bu tapşırıqlar vasitəsilə şagirdlərin birbaşa olaraq biliy ölçülü burada olan boşluqlar müəyyən edilir. Araştırma işləri, təqdimatlar. Bu zaman şagirdlərə keçilən mövzu ilə əlaqəli araşdırma sualı verilir. Şagirdlər bu suala individual və ya qrup şəklində cavab tapmaq üçün araşdırma aparırlar. Qiymətləndirmə bu işlərin hər bir mərhələsində, məsələn, planlaşdırma, araşdırmanın aparılması, nəticələrin çıxarılması və əs əparıla bilər. Bacarıq əsaslı qiymətləndirmə bu zaman müxtəlif yollardan istifadə oluna bilər. Məsələn, kimiyaya aid hər hansı bir məqalədən şagirdlərə bir balaca hissə təqdim olunur. Bu zaman şagirdlərin oxuyub anlama, düşünmək, nəticə çıxarma bacarıqları ölçülə bilər. Bundan başqa şagirdlərə müşahidə edə ona bilən hadisələrlə əlaqəli suallar verilə bilər. Digər hadisələrlə təsiri və ya tətbiqi haqqında tapşırıqlar verilir. Laboratoriya nəticələri bu zaman müəllimlər şagirdlərin müşahidə etmə, nəticələri qeyd etmə və şərh etmə və əs bacarıqlarını ölçə bilər. Şagitlər individual və ya qrup şəklində praktiki təcrübələri yerinə yetirirlər və alınan nəticələr müqayisə edilir. Kimiyanın tədrisində çox geniş istifadə olunan bu üsul əsaslandırman, qrup işi, uyğun təcrübənin təyini və düzgün yerinə yetirilməsi, məlumatların əldə edilməsi və uyğun qeydlərin aparılması, verilənlərin təhlili, müzakirəsi və şərhi, düzgün hesabatların verilməsi daxildir. İstifadə edilən ədəbiyyat siyahısı. 1. Kimya dərslik komplektinin marketi 2 Kimya fənninə üzrə metodik vəsait. 3 Məzmun standartları ilə bağlı beynəlxalq təcrübə öyrənilir. Hekatəpəs, Muallim Edu As.